Rusiya Müdafiə Nazirliyi tərəfindən Ukraynaya göndərilən humanitar yardım kontekstində verilmiş açıqlamada Dağlıq Qarabağ ifadəsinin işlədilməsi qəbul edilməzdir. Bu barədə Müdafiə Nazirliyinin bəyanatında qeyd olunur. Bildirilir ki, Azərbaycan ərazisində Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi yoxdur. Rusiya Federasiyası tərəfindən dəfələrlə və ali və yüksək səviyyələrdə verilmiş açıqlamalarda Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və sərhədlərinin toxunulmazlığına dəstək təsdiq edilib. Eyni zamanda, iki ölkə arasında imzalanmış müvafiq sənədlərlə də bu mövqe bir daha təsbit olunub. Müdafiə Nazirliyi bu kimi açıqlamaların Azərbaycan-Rusiya əlaqələrinə xələl gətirə biləcəyini qeyd edərək belə halların dayandırılmasına çağırır.